Davos forumunun rəhbərinin Azərbaycan prezidenti ilə video konferans formatında görüşü mühüm əhəmiyyət kəsb edir. Çünki Davos tanınmış beynəlxalq forumdur. Onunla Dünya Bankı və digər təşkilatlar hesablaşırlar. Bu barədə Real TV-yə İqtisadiyyat Elmləri doktoru Akademik Ziyad Səmədzadə prezident İlham Əliyevin Dünya İqtisadi Forumunun prezidenti Borge Brende ilə görüşünü şərh edərkən bildirib. Cənab prezident burada işğaldan azad olunmuş Qarabağ regionunun yenidən qurulması ilə, orada iqtisadi fəaliyyətin bərpası ilə əlaqədar olaraq ciddi məsələləri müzakirə etdilər. Mən bir mənalı şəkildə bildirmək istəyirəm ki, Qarabağ regionu, işğaldan azad olmuş Qarabağ regionu cənab prezidentin müəyyən etdiyi inkişaf strategiyası nəticəsində çiçəklənən bir də yara çevriləcəkdir. Bunun üçün bizim kifayət qədər öz daxili resurslarımız var. Bunun üçün kifayət qədər bizim səfərbərlik imkanlarımız vardır. Eyni zamanda bunun üçün kifayət qədər bizi ilə dost olan ölkələr vardır. Və orada kifayət qədər investisiyalar qurulacaqdır. Çünki bu ərazi yenidən qurulacaqdır. İlk növbədə ərazi binalardan təmizlənəcək, infrastruktur layihələri həyata keçiriləcək. Oraya qaçqınların, köçkünlərin köçürülməsi ilə əlaqədar olaraq böyük işlər görüləcəkdir. Eyni zamanda paralel olaraq iqtisadiyyatın, sosial həyatın bərpası ilə əlaqədar olaraq işlər görülməkdədir. Bütün bunlar xeyli milyard dollarlarla vəsait tələb edəcəkdir. Bu vəsaitlərin bir hissəsi kifayət qədər bizim valyuta ehtiyatlarımız var. Xarici borcumuz kifayət qədər aşağı səviyyədədir. Eyni zamanda Azərbaycan iqtisadiyyatının gələcək inkişafında qeyri-neft sektorunun üstün inkişaf məsələsi də mühüm əhəmiyyət kəsb edəcəkdir. Ziyad Səmədzadənin sözlərinə görə Azərbaycanın Qarabağ regionunun çiçəklənən bir diyara çevirmək üçün bütün imkanları var. Amma orada xarici şirkətlərin, dost ölkələrin investisiyaları məsələsi də gündəmdə olacaq. Artıq bu istiqamətdə böyük işlər görülür. Bilirsiniz ki, Qarabağ regionunda kifayət qədər enerji mənbələri var. Alternativ enerji mənbələrinin orada istifadə edilməsi üçün artıq bir çox ölkələrlə, xarici şirkətlərlə əməkdaşlıq müqavilələri bağlanıb, aeroportun tikintisi həyata keçirilir. Eyni zamanda ağıllı kənd, ağıllı şəhər layihələri həyata keçirilir. Ağıllı kənd, ağıllı şəhər layihələrinin həyata keçirilməsi orada o regionun ərzaq təhlükəsizliyinin təmin edilməsinin rolu əhəmiyyətli dərəcədə artacaqdır. Tarixi təcrübə göstərir ki, Qarabağ regionu işğaldan azad edilmiş ərazilərin əksəriyyətində uzun illər ərzində, əsrlər ərzində heyvandarlıq xüsusi yer tutub. Bugün də bu məsələ diqqət mərkəzində olacaq, müasir firmalar yaradılacaqdır, müasir texnologiyalardan istifadə ediləcəkdir. Dünya təcrübəsinə əsaslanan işlər həyata keçiriləcəkdir. İqtisadçının fikrincə, Azərbaycanın ardıcıl olaraq dünyanın aparıcı şirkətləri ilə müzakirələr aparması, dünyanın ən nüfuzlu beynəlxalq institutları ilə əməkdaşlıq etməsi, işğaldan azad edilmiş ərazilərin sakinlərinin öz doğma ocaqlarına qayıtması prosesini sürətləndirəcək. Onlar üçün müasir sosial və infrastruktur obyektləri yaradılacaq.